Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Xızır rayonunun ərazisində sursat aşkar edilməsi barədə məlumat daxil olub. Hadisə yerinə baxış zamanı aşkar edilmiş sursatların 122 mm-li BM-21 qrad reaktiv mərmisinin hissələri olduğu müəyyən edilib. Mərmi zərərsizləşdirilməsi üçün ərazidən götürülərək kənarlaşdırılıb. Hadisə yerində və ona yaxın ətraf ərazidə əlavə axtarış zamanı başqa hər hansı bir təhlükəli və ya şübhəli əşya aşkar edilməyib.